Seçkinin vaxtı qanunsuz olaraq dəyişildi. Ümumiyyətlə, Azərbaycanda demokratik, şəffaf seçkinə keçirilməyib bu vaxta qədər. Bundan da sonra keçirilməyinə inanmıram. Seçkiyə gedəcəm, öz bültemi yararsız eləyəcəm. Üstündən baykot yazacağım, bültemi yararsız eləyəcəm. Azərbaycanda bir prezident var, mən ona seç vermişəm. Həyatın gedişatı da bundan sonra bundan da yaxşı olacaq inşallah. Mən əminəm. Ona görə də İlham Əliyevə söz vermişəm. Mən Real Partiyasının üzvüyəm. Bizim sədrimiz İlqar Məmmədov artıq 5 ildir qanunsuz həbsdədir və seçkin şəffaflığına inanmadığıma görə bu seçkilərdə iştirak etmirəm.